Doğma yurdlarına qayıdacağı günü səbirsizliklə gözləyən daha 15 Laçınlı ailə üçün tarixi gün yetişib. Bugün daha 53 nəfər boya başa çatdığı torpağa qayıdır. Qarabağda aparılan quruculuq işləri çərçivəsində onların evləri yenidən tikilib. Sakinlər vaxtilə yaşadıqları evlərində məskunlaşacaqlar. Köç karvanı Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Gün bugünə qədər elə bil ki oturanda, duranda, yatanda bax o bütün xatirələr gözümün qabağından gəlirdi, gedirdi. Bax indinin özündə buradayam, ancaq elə bil ki Laçının küçələrində gəzirəm. Baxıram hər yerə. Çox səfalı yerlərimiz olur. İlk çatan kimi o Həkəri çayının şırıltısını eşitmək nəyə desən dəyər. Sandığım var. O vaxtı mənə cehiz vermişdi atam anam. O sandığı mən Laçına qaytarıram. La danışmaq həmi sevinçlidir, həmi kədərlidir. Ona görə kədərlidir ki, 30 ildən sonra bu gözəl günə çatmaq üçün çox şeyliydik. Həyəcan keçirirdik. Tarix abilə vardı bizdə. Oranı çox gedib ziyarət edirdik gənclik vaxtımızda. Elə şəhərin özü mənim üçün bir ziyarətdir. O girişi mənim üçün bir ziyarətdir.